Ukraynada davam edən müharibə dəhşətli və faciəvi olduğu qədər müxtəlif silah növlərinin testdən keçirildiyi məkana çevrilib. Rusiya hərbi texnikasının işğalçı müharibədə hələ ki öynəyəcək tərəfi yoxdur. Rusiya rəsmilərinin və generallarının nöqtə atışları həyata keçiririk nağılına kimsə inanmır. Yaşayış binaları necə gəldi bombalanır? Bəs bunun nəyi nöqtə atışıdır? Türkiyənin bayraqdarları isə dördüncü məkandır ki, özünü müsbət tərəfdən göstərir. Bayraqdarlar İraq və Suriya ərazisində PKK terrorçularına zərbələr endirməklə yanaşı, Liviya, 2-ci Qarabağ və Ukrayna müharibəsində də şöhrətini artırdı. Statinfo xəbər verir ki, bu fikirləri politoloq Atlas Araşdırmalar Mərkəzinin rəhbəri İlxan Şahinoğlu deyib. Onun sözlərinə görə, ABŞ və Böyük Britaniyada Ukraynaya ötürdüyü silahlar vasitəsilə hərbi texnikasını real döyüş şəraitində testdən keçirir. NATO-nun rəqibi Rusiyadır və Ukrayna müharibəsində ABŞ və Böyük Britaniyanın tank, hərbi təyyarə və helikopterlər əleyhinə raket sistemləri tam gücü ilə işləyirlər. Rusiya prezidenti Vladimir Putinin Ukraynaya qarşı hücum qərarının yanlış olduğuna bu aspektdən də yanaşmaq olar. Kreml sahibi Ukrayna müharibəsində NATO ölkələrinin hərbi texnikasının üstünlüyünə şərait yaratdı. Misal üçün, ABŞ-ın Javelin sistemləri Ukraynada Rusiyanın tanklarını məhv etməkdədir. Bu sistemi mənimsəmək üçün xüsusi təlimə də ehtiyac yoxdur. Hədəfə tərəf tuşlayırsan və raket öz işini görür. Bu arada əsas suallardan biri budur ki, Rusiya ordusu nədən ağır irəliləyir və işğalı yekunlaşdıra bilmir? Bu sualı cavablandıran politoloq bildirib ki, birincisi Rusiya ordusunun logistik problemləri yaranıb. Ukrayna ordusu partizan müharibəsinə keçərək əks hücumlarla Rusiya ordusuna hərbi texnika, ərzaq və digər yardımcı texnika daşıyan kolonları zərərsizləşdirir. Nəticədə Rusiya ordusu istifadə etdiyi mərmi və güllə sarıdan, ərzaq çatışmazlığı sarıdan əziyyət çəkir. Bunlar təmin olunmadan irəliləmək çətindir. İkincisi, rusiyalı hərbiçilərin motivasiyası da zəifdir. Onlar başqa dövlətin ərazisində nəyin uğrunda savaşdıqlarını və ölmə getdiklərini anlamırlar. Ona görə də sağ qalmaq üçün bir qismi təslim olur. Nərgizli Teba, Stat TV.